Çox gözlədim, gəlmədim. Gün batdı, axşam oldu. Gözlərim yollarında. Çıraq oldu, şam oldu. İsmail əslində Qazaxıstandaydı. İşləmək üçün getmişdi. Danışanda da dedi, yox, müharibəyə görə gələcəm. Gəlib yazılmalıyam, gəlib getməliyəm, bəs oğlum getmədi. Özüm də qorxurdum ki, də indi gəlməsin. Deyirdi, yox, mən şəhid olanlardan artıq deyiləm ki, şəhid anaların üzünə, valideynlərin üzünə necə baxaram. Bu anama da deyirdi ki, mən müharibəyə iştirakçısı olmaq istəyirəm, şəhid olmaq istəyirəm. Yoldaşına da deyibdi, şəhid olmaq istəyirəm, bir dənə mənə heç vaxt demədi. Yəni, şəhid olmaq istəyirəm. Deyirlər, ölən öldü, vay qalanın halına. Çünki ölən bir dəfə gedir o üzə. Qalanlar isə bu üzdə hər gün onun həsrətini, fikrini, dərdini, sevgisini xatırlaya-xatırlaya, çəkə-çəkə yaşayır. Hər gün ölüb, dirilir. Mənim atam vətən uğrunda şəhid olduğu üçün mən ona fəxr eləyəm, o belə uca zirvələrə ulaşdı. Ağlama. Ağlasan da başını dik tut. İndi vətənin oğludur. Qürurdan ağla. Çünki bu yolu özüm seçdim. Cismən var olub məğlub olmaqdansa, şərəflə döyüşüb əbədiyyəti üstün tutdum. İndi ruhum azaddır. İndi ruhum səngərdə, əskərlərin ürəyində, sənin məğrur qəlbində, millətimin qürurunda, üç rəngli bayrağımda yaşayır. Ağlama.